Deməli, növbəti mövzumuz olacaq behaviorizm nəzəriyyəsi. Behaviorizm nəzəriyyəsi ümumiyyətlə nə haqqındadır? Bax, ingilis dilində behavior nədir? Davranış. Deməli, behaviorizm nəzəriyyəsi sırf davranış haqqında olan bir nəzəriyyədir. Və ümumiyyətlə behaviorizm nə deyirdi? Behaviorizm deyirdi ki, xarici stimullarla insanın davranışı dəyişdirilə bilər. Ümumiyyətlə behaviorizm davranış. Zoom Necə? mənatdır yoxsa internet hamı da Sən getməmiş attın, uşaqlar. sən attın. Deməli, behaviorizm nədir? Behaviorizmdən ümumiyyətlə behavioristlər hansı davranışın müşahidə oluna və Ha, ölə bilən olabilir. aspektlərini araşdıraraq, müəyyən stimul cavab prinsiplərindən istifadə edərək onu düzgün şəkildə yönəltməkdən danışır və onlar qeyd edirlər ki, stimul verərək müəyyən reaksiyalar əldə edə bilərik. Və bu da düzgün şəkildə davranışın formalaşmasına gətirib çıxaracaq. Ümumilikdə behavioristlər, onlar deyirdilər ki, davranış tərk edilə və dəyişdirilə bilər və yaxud da digər davranışla əvəz oluna bilər. Və əsas nümayəndələri Watson idi, Pavlov idi, Skinner idi, Bandura idi, Thorndike idi. Amma bizim üçün bu günləri lazımdır əsas Skinner'in irəli sürdüyü şərtlənmələr. Amma atası hesab olunur Pavlov. Bu haqda mən Pavlovun, üzr istəyirəm, Watson. Watson'un neyini necə elədiyi haqqında da video izahatı istəsəz əlavə məlumat kimi qulaq asa bilərsiniz. Amma belə ümumilikdə behavioristlər nə deyirdilər? Behavioristlər, burada bəzi cümlələr var ki, mütləq olduğu kimi düşür. Ona görə də mən dedikcə, onları altından xətt çəksəniz yaxşı olar kitabdan. Orada cümlə olmalıdır. Deyir ki, behavioristlər şərti refleksləri universal öyrənmə prosesi kimi qəbul edirlər. Şərti refleksləri universal öyrənmə prosesləri kimi qəbul edirlər. Yəni, şərti refleks kənar stimullara verilən təbii reaksiyalardır. Və onlar deyirdilər ki, bu reaksiyalar insanın, belə deyək, öyrənmə prosesi ilə formalaşan bir hissədir. Və ümumiyyətlə behavioristlər deyirlər ki, insan doğulan zaman elə bir bioloji varlıq olaraq proqramlaşdırılıb ki, müəyyən kənar stimullara qarşı müəyyən reaksiyalar versinlər və beləliklə bu cür reaksiyaların nəticəsində də onlarda nə formalaşır? Öyrənmə formalaşır. Və Watson tərəfindən əsası qoyulan bu nəzəriyyə 20-ci əsrin əvvəllərində psixologiyada xüsusilə geniş yayılıb. Pavlovun daha sonra şərti reflekslər haqqında təcrübələri burada öz yerini tapır. Amma ümumilikdə ən məşhur nümayəndəsi isə Skinner hesab olunur. Və burada bir cümləni də mütləq, bax testdə çox tez-tez düşür. Behaviorist, yəni bu cərəyanın tərəfdarları, mental hadisələrin rolunu inkar etmirlər. Yəni zihində baş verən məsələləri, düşüncələrin təsirinin rolunu inkar etmir. Olduğu kimi düşdüyünə görə mən də kitabda necə var elə deyirəm. Sadəcə onların öyrənməni izah etməyə kifayət etmədiyini vurğulayırlar. Yəni deyir ki, bu günləri sənin beynindəki düşüncə nəsə təsir eləyə bilər. Amma tamamilə sənin yeni bir davranış öyrənmənə, yeni bir şəxsiyyət formalaşdırmana heç bir kifayət eləməyəcək. Ətraf aləmində müəyyən stimulu, təsiri lazımdır. Və behaviorizm ümumiyyətlə davranışın əvvəlki şərtlər və nəticələrin təsiri altında onlardan asılı olaraq nəzarət edə biləcək bir şey olduğunu irəli sürən bir nəzəriyyə idi. Davranışa müsbət və mənfi nəticələr təsir göstərərək onlar təkrarlanıla bilər və yaxud da tamamilə həmin o əgər pis davranışdırsa, o həmin o pis davranışdan bir cəza üsulundan istifadə edərək uzaqlaşdıra bilərik. Və onu da qeyd eləyək ki, Skinner qeyd edirdi ki, müəyyən gücləndiricilərlə davranışı tez bir zamanda biz dəyişə bilərik və bu da effektivliyi uzun müddət qoruyub saxlaya bilər. Və onu da qeyd edək ki, yeganə bəlkə də nəzəriyyədir ki, bu nəzəriyyələrlə bağlı çoxlu tənqidlər olub.
Bu tənqidlərdən əsas ikisi idi. Birinci deyirdilər ki, behaviorizm bütün öyrənmə növlərini və zihni fərdilikləri nəzərə almır, fərdi xüsusiyyətləri nəzərə almır. Və bir də deyirdilər ki, behaviorizm heç də bütün öyrənmələri izah etmir. Məsələn, təsəvvür elə ki, deyirsən, uşağı söz öyrədirsən və yaxud da ana dilini öyrədirsən, bu zaman sənin hansısa bir gücləndiriciyə ehtiyacın var ki, yoxdur. Sadəcə uşağa başa salacaqsan, söz birləşməsini öyrədəcəksən, bax, tənqidlər əsas bu yöndə olacaq idi. Və keçir olaq, ümumiyyətlə, bu, belə deyək, Skinnerin nəzəriyyəsinin mahiyyətlə. Skinner ümumiyyətlə, siçan üzərində eksperiment apararaq bu nəzəriyyəni formalaşdırıb və o siçanı bir hələ də məşhurdur, Skinner qutusu yazsanız çıxacaq. Skinner bir qutusu formalaşdırır, həmin qutuya siçanı atırlar və hər dəfə siçanın qabağına müəyyən, belə deyək, aktivitələr, fəaliyyətlər, işlər tapşırılır və əgər siçan həmin işi yerinə yetirsə, ona gücləndirici olaraq hər hansısa bir mükafat göndərilir. Əgər alındıra bilməsə, fəaliyyəti icra edə bilməsə, bu zaman həmin o qutunun içərisində, qutunun yerində, belə deyək, toklar, təbii ki, siçana zərər vurmayacaq dərəcədə enerji, elektrik gedirdi və onunla siçana cəza tətbiq olunurdu. Bax, beləliklə, yavaş-yavaş, belə deyək, siçanı əhilləşdirir Skinner. Və elə bundan da istifadə edərək, biz Skinnerin nəzəriyyəsinin irəli sürdüyü mükafatlandırma və cəzalandırmalardan belə bir table sizin üçün çəkirəm. İki yerə bölək. Ümumiyyətlə, iki dənə şey haqqında danışır burada. Bir gücləndirmələr, bir də cəzalandırmalar. İlk başda onu qeyd eləyək ki, mən gücləndirməni nə zaman tətbiq edirəm və yaxud da gücləndirmə də deyə bilərsiniz, buna mükafat da deyə bilərsiniz. Bunu mən nə zaman təmin edəcəm? Təbii ki, əgər uşaq düzgün bir iş görübsə, düzgün bir fəaliyyət görübsə, yaxşı bir iş görübsə, mən gücləndirmədən istifadə edəcəm. Yox, əgər negativ bir iş görübsə, pis bir iş görübsə, mən cəza üsulundan istifadə edəcəm. Və onu qeyd edək ki, istər gücləndirmənin, istər cəzalandırmanın iki dənə forması var. Pozitiv, müsbət və negativ. Birinci danışıq müsbət gücləndirmədən. Əgər biz arzu olunan davranışı şagirddə gücləndirmək istəyiriksə, bu zaman müsbət gücləndiricidə ona nəsə əlavə edirik. Məsələn, uşağın üzünə gülümsəmək, uşağı valideyninə tərifləmək, nə bilim, gördüyü işi tərifləmək, xüsusi layihələrə, tədbirlərə seçmək. Bax, bunlar olacaq müsbət gücləndirmə. Məsələn, belə bir nümunə göstərək, uşaq bütün belə deyə tapşırıqlarının hamısını yerinə yetirib və buna görə də müəllim ona bir dənə çıxardı şokolad verir. Və yaxud da bu günləri çox populyardır məktəbdə. Uşaqlar yarım ildən kim ki yüksək nəticə əldə edəcək, ona fəxri fərman verməyim olur nə? Müsbət gücləndirmə. Yəni, sırf nəsə əlavə edə bilsən və yaxud da hər zaman dərsə hazırlıqlı gəldiyinə görə müəllim məktəbdə keçirilən tədbirdə uşaqın nicatı tədbir iştirakçısına çevirir. Bax, bu nədir? Müsbət gücləndirmə. Yəni, uşağa nəsə dəyər verirsən, nəsə əlavə edirsən və yaxud da valideyninə tərifləmək üçün uşağın belə deyə, ən yaxşı məsələlərdən biridir, uşağa təsir edən. Negativ gücləndirmədə nədir? Negativ gücləndirmədə də yenə də uşaq müsbət bir iş görür. Burada müsbətli, yəni negativ bir şey yoxdur. Sadəcə, niyə görə biz buna negativ gücləndirmə deyirik? Müsbət elədiklərinə görə nəsə güzəşdə gedirsən. Məsələn, hər zaman tapşırıqlara hazırlığını gələn uşağı mən yay tapşırığından azad edirəmsə, nədir bu? Mənfi gücləndirmədir, əlindən aldım. Və yaxud da deyirəm ki, hər zaman dərsə hazırlıqlı gələn qız bu günləri bir dərsli hazırlıqsız gəlib. Və mən bunu göz yumuram, deyirəm, eybi yoxdur. Sən həmişə hazırlıqlı gəlirsən, eybi yoxdur. Bir dəfə ilə heç nə olmaz. Və yaxud da bu tip suallar da olacaq. Məsələn, deyə bilər ki, nənəsindən qorxduğuna görə paltarlarını səliqəli saxlayır. Anasından qorxduğuna görə otağı yığışdırır. Bunlar da negativ gücləndirmədir. Deyə bilərik ki, yenə də fəaliyyəti görür də. Amma niyə görə görür? Qorxduğuna görə. Əgər qorxmasa fəaliyyəti icra eləməyəcək. Ona görə bu tip şeylər də olur negativ gücləndirmə. Və yaxud da həmişə layihələrə qoşulan şagirdi növbəti layihədən azad edirəm.
Bax, bu da olacaq nə? Negativ gücləndirmə. Yəni, gördüyünüz kimi, bu negativ gücləndirmənin sonunda mütləq yeni bir, belə deyək, yaxşı bir fəaliyyət var, icra etməsi var. Amma onu qeyd edək ki, məsələn, müsbət gücləndirmə negativ gücləndirmədən daha tərbici, təsirlidir. Negativ gücləndirmədə, məsələn, ola bilər ki, uşaqda bir arxayınlıq da formalaşa bilər. Məsələn, bəzi uşaqlar ola bilər ki, deyər ki, hə, bir dəfə dərs oxumadım, müəllim buna göz yumdu, deməli, ikinci dəfə də oxumasam, eybi yoxdur. Yəni, yenə də göz yumacaq. Yəni, bu düşüncədə də düşünə bilərlər. Və yaxud da, anamdan qorxduğuma görə otağımı yığışdıram, amma anam evdə olmayanda otağı yığışdırmıram. Yenə də negativ gücləndirmədir. Yəni, negativ gücləndirmə eləyəndə biraz az təsir edir həmin o davranışın möhkəmlənməsi. Niyə görə cəzalandırmayam? Cəzalandırmada isə bir də təkrar edirəm, arzu olunmayan, yəni pis davranışlar zamanı bir cəzalandırma üsuluna keçirik. Müsbət cəzalandırmada arzu olunmayan davranışı azaltmaq üçün nəsə əlavə edirsən. Məsələn, deyirəm ki, ev tapşırığını yerinə yetirmədiyinə görə uşağa sinifdə daha mürəkkəb bir tapşırıq verirəm. Və yaxud da sinif qaydalarını pozduğuna görə dərsdən sonra şagirdi məktəbdə saxlayıram. Bir dənə bunu yazıram sizin üçün. Dərsdən sonra məktəbdə saxlayırıqsa, bu nədir? Müsbət cəzalandırma. Və yaxud da deyirəm ki, otaqdakı bitkilərin yarpağını qırdığına görə, onları zədələdiyinə görə uşağa bütün məktəbdəki bitkilərin qulluğu işini tapşırıram. Bu da nədir? Müsbət cəzalandırma. Yəni, gördüyü işə görə uşağa nəyisə əlavə edirsən. Bəs mənfi cəzalandırma nə olacaq? Mənfi cəzalandırma gördüyü negativ işi azaltmaq üçün onun əlindən nəsə alırsan, nəsə çıxarılır. Məsələn, belə bir nümunə göstərək, tutaq ki, dərsdə uşaq telefonla oynayır. Sən də götürürsən, onun telefonun əlindən alırsan. Nədir bu? Negativ gücləndirmə. Əlindən nəsə aldım. Və yaxud da sinifdə özünü yaxşı aparmadığına görə ekskursiyadan uşağı azad elədin. Onu qoşmadın. Və yaxud da dərs zamanı nizam intizamı pozduğuna görə layihəyə qoşulmağa icazə vermirsən. Və bir də onu qeyd eləyək ki, dərsdən sonra məktəbdə saxlamağım nə idi? Cəzalandırma. Amma tənəffüsə çıxmağına mane olsam, tənəffüsə çıxmağa qoymasam, bu olacaq nə? Mənfi cəzalandırma. Niyə görə mənfidir? Çünki bax, tənəffüs 10 dəqiqəli bir şeydir. Eyni ilə negativ gücləndirmədəki kimi negativ cəzalandırmada da ola bilər ki, o fəaliyyətə mən təzədən qayıdım. Çünki mental olaraq, gəlin belə bir şey fikirləşək də, müəllim mənim telefonumu aldı, özündə saxlayası deyil ki, hər halda mənə qaytaracaqdı dərsdən sonra. Deməli, mənim ev yoxdur, bu dərsdə telefon işlətmərəm, ev yoxdur, növbəti dərsdə telefon işlədirəm. Yəni, tamamilə mənfi cəzalandırma uşaqdan söküb alınır o pis xüsusiyyəti. Aydındır. Və yaxud da tənəffüsə çıxmaq, 10 dəqiqəlik tənəffüsdür də, mən nə olacaq heç nə? Yenə də fəaliyyəti icra etməyə davam edə bilər. Amma dərsdən sonra bir dəfə qalarsan, iki dəfə qalarsan, təsəvvür elə hamı gedir, sən qalmasan. Və yaxud da fəaliyyəti yaxşı icra eləmədiyinə görə uşağı şənbə bazar günü məktəbə dəvət edirsən, nə bilim, iməcliyyət çağırırsan. Bax, bunlar hamısı artıq uşağa köklü şəkildə təsir eləyən məsələlər olduğuna görə müsbət cəzalandırmalar olacaq. Yəni, müsbət cəzalandırma uşağın daha çox vaxtını aparan məsələlərdir. Mənfi cəzalandırma isə nisbətən az vaxt aparır. Bax, bu oldu nəzəriyyəmizin mahiyyəti. Və nəzəriyyəni tətbiq edən zaman müəllimlər ilk başda nələrə fikir verməlidir? Bilməlidirlər ki, davranış müəyyən şərtin və şəraitin nəticəsidir. Yəni, lazım gələrsə şərtləri dəyişmək olar. Şərtlər yazaq bura, dəyişə bilər. İkinci məsələ, təkrar edilməyini istədiyimiz davranışı gücləndirmək üçün mükafatlandırmalardan istifadə etmək olar. Daha doğrusu, mükafat və gücləndirmələrdən istifadə etmək olar. Şəhlanı deyirsən, zoom atır. Mükafat və gücləndirmə. Daha sonra, arzu olunmayan davranışı azaltmaq üçün isə bu cümləni yadınızda saxlayın. Ya gücləndiricini aradan qaldırırsan, ya belə deyək, göz ardı edirsən davranışı,
ya da cəza üsullarına baş verirsən. Və bu eyniylə belə düşür. Deməli, arzu olunmayan davranışı azaltmaq üçün gücləndiriciləri aradan götürə bilərsən, göz ardı eləyə bilərsən və yaxud da cəza üsullarına başvura bilərsən. Növbəti məqam, əgər şagird faktoloji məlumat öyrənirsə, yerindəcə, daha mürəkkəb və abstrakt məlumatlar öyrənirsə, bu zaman onunla sonda effektiv əks əlaqə yaratmaq lazımdır. Bir də əgər şagirdlərə darıxdırıcı, maraqsız bir material varsa, onlardan əziyyət çəkirlərsə, bu zaman da onları motivasiya etmək üçün xüsusi gücləndiricilərdən istifadə etmək olar, mükafatlardan istifadə etmək olar. Məsələn, xal qazanma məsələsini istifadə etmək olar. Geniş çeşidli gücləndiricilərdən, oyuncaqlardan, şirniyyatlardan istifadə etmək olar. Daha sonra müşahidə üsulu öyrənmədən istifadə etmək lazımdır. Müşahidə üsulu öyrənmə. Bu zaman da ən uyğun gördüyümüz davranış modelini seçərək şagirdin davranışını aydın şəkildə nümunə kimi göstərməli, arzu olunan davranışı nümayiş edildikdə şagirdləri tərifləməli, praktika keçirtməli, bundan sonra konstruktiv rəy vermək və arzu olunan davranışı gücləndirmək olar və sonda öyrənmə və davranışda dəyişiklikləri qiymətləndirmək məsələsi də bura daxil ola bilər. Deməli, dəyişiklikləri qiymətləndirərək bu nəzəriyyəni biz tətbiq edə bilərik. Bax, bu da oldu behaviorizm nəzəriyyəsi. Ümumilikdə bu nəzəriyyənlə bağlı daha çox situasiya sualları düşəcək, verəcək və deyəcək müsbətdir, mənfidir. Bax, bu kimi suallar düşəcək.